Muğanniler Terane Qumral ve Musa Musayevin Ərdə olan qızı Qumral, həyat yoldaşı Natiq Abdul üçün təmtəraqlı ad günü məclisi qurub. Canfəşanlıqla keçən ad günü məclisində bütün ailə iştirak edib. Qumral, həyat yoldaşı Natiq ilə birgə rəqs etdiyi görüntüləri lentə alaraq Instagram hesabında paylaşıb. Kadrlarda Qumral Natiqi öpüşlərə qərq edib. O, yayımladığı videonu bu cür şərh edib: "Bu günümüz çox şən, gözəl keçdi. Bir daha səni təbrik edirəm. Yaxşı ki, varmışsan. Sən bu dünyada hər şeyin ən gözəlinə layiqsən. Üzü nurlu, səf qəlbli, gözəl niyyətli Kocişim."